Fiziki məhdudiyyətli insanların cəmiyyətdə inteqrasiyası ilk növbədə evdən başlamalıdır. Bunun üçün psixoloqlar valideynlərlə birlikdə həmin şəxslərlə görüşməli və onları qarşılaşacaqları çətinliklər barədə məlumatlandırmalıdırlar. Bunlara vaxtında fikir verilmədikdə onların böyük bir hissəsi əməkdən və əyləncədən kənarda qalır. İnsanlarla ünsiyyətdən çəkinirlər. Növbəti mərhələdə isə fiziki məhdudiyyətli şəxslərin təhsil prosesi gəlir. Bunun üçün lazım olan əsas amil xüsusi avadanlıq və nəqliyyat vasitəsi ilə təchiz edilmiş məktəblərdir. Bu cür məktəblərin yaradılması fiziki məhdudiyyəti olan insanların cəmiyyətə inteqrasiya olmalarına çox böyük yardımcılı olur. Müsahibimiz də elə məktəblərdə yaradılan imkanlar haqqında danışacaq. Biz sağlamlıq imkanları məhdud uşaqlarla işləyirik. Artıq mənim pedaqoji fəaliyyətimin 20-ci ilindəyəm və təcrübəmiz göstərir ki, bu uşaqlarla işləmək, bu uşaqların cəmiyyətdə iştirak səviyyəsinin artırılmasında məktəbin və müəllimin rolu böyükdür, danılmazdır. Bu uşaqların ictimai həyatda aktiv iştiraka qatılmaları üçün biz dərslərimizi innovativ inkişaf səviyyəsinə uyğunlaşdırmağa çalışırıq. Biz bu uşaqların digər uşaqlardan heç bir fərqi olmadığını düşünürük və bunlar üçün ən yaxşısını etməyə çalışırıq. Peşə məktəblərində əmək vərdişinə yiyələnən hər bir məhdudiyyətli şəxs özünə qazanc mənbəyi tapa biləcək ki, bu da digər insanlardan olan maddi asılılığını qismən və ya tamamilə aradan qaldıracaq. Bəs görəsən, bu uşaqların cəmiyyətdə iştirak səviyyəsinin artırılmasında müəllimlərin nə kimi rolu var? Məktəb sağlamlıq imkanı məhdud uşaqlar üçün nəzərdə tutmuşdur, xüsusilə də əqli cəhətdən zəif inkişaf etmiş uşaqlar üçün. Bu uşaqların təhsili üçün məktəbimiz, kollektivimiz demək olar ki, əllərindən gələn bacarıq və səyləri əsirgəmirlər. Uşaqların valideynləri demək olar ki, inamsız şəkildə məktəbə gəlirlər. Uşaqların ümitsiz şəkildə, amma biz onlara ümid veririk, deyirik ki, biraz gözləmək lazımdır, səbirli olmaq lazımdır. Necə ki, biz pedaqoji kollektiv olaraq səbirliyik, eləcə də siz valideynlər səbirli olun ki, bir nəticəyə nail olaq. Və bir müddət keçdikdən sonra, inanın ki, bu səmimiyyətimə, valideynlər özləri etiraf edirlər ki, biz uşaqlarımızı tanıya bilmirik. Fiziki məhdudiyyəti olan insanların özlərini toplum arasında və ictimai içində rahat hiss etmələri üçün insanların onlara qarşı olan düşüncəsi və davranış tərzləri mütləq şəkildə dəyişməlidir.